Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Nikol Paşinyanın oğlu Aşot Paşinyanı oğurlamağa cəhd edilib. Mətbuat az əlaqəkan cəmanak ə istinadən xəbər verir ki, Paşinyanı oğurlayanlar ə oğulların çağırışı ə adlı qeydə üzvləridir. İlkin məlumatlara görə adam oğurluğunda iştirak edənlər Aşot Paşinyanı avtomobilinə minməyə məcbur edən ə oğulların çağırışı ə qeydə üzvləridir. Lakin Aşot Paşinyan maşından düşə bilib. Bu zaman təşkilatın arxasından gələn avtomobil onu vurub. Nəticədə Aşot Paşinyanın ayağı xəsarət alıb, oğulların çağırışı ƏQHD üzvləri hadisə yerindən qaçıblar. Aşot Paşinyan hüquq mühafizə orqanlarına müraciət edib, deyə nəşr qeyd edib. Qeyd edək ki, oğulların çağırışı ƏQ44 günlük müharibədə həlak olan erməni hərbçilərin valideynləri tərəfindən yaradılıb.